Xoş güzaran. Yaxşı yaşamaq. Kəsiblərə kömək eləyərdim. Onlara yaxşı təqaüd verərdim. Çünki yaxşı çıxıb dolansınlar, yesinlər, içsinlər, içsinlər, keyif eləsinlər. Yox, həyatda yalan danışam. Bütün deputatlar hamısı yalancıdır. Nə vəd verərdim, nə vəd verərdim. Aydın məsələdir ki, hər şey yaxşı vəd verərdim. Başqa nə deyə bilərəm ki, vəziyyətləri biraz yüngülləşsin, yaxşı olsunlar. Ha, problemlər çoxdur. Yəni bunu bizən indi demək olmazdı. Yəni alınmır indi. Yəni o gərək deputat olasan, o məqsədinə gedəsən, onda problemləri həll edəsən. Yəni çalışarıq indi biraz maaş problemini, iş problemini. Yəni belə həll eləyək də, necəsə kömək olaq da. İnsanların ən çox nəyə ehtiyacı varsa, çalışarıq onlara nəzər verək. Yəni necəsə kömək eləyək onlara. Oğlum hamısı yalandır. İstəmirəm çox danışım. Hamısı yalan şeylərdir. Tək elə deputat elə olandan sonra vəd verirlər hər şeyi. Hər şey, pensiyanı, sosialı. Ancaq indi heç nə. Hamısı boş şeylərdir. Dünyanı görə-görə gəlmişəm. Deputat, bu hökumətin deputatı olmaq olmaz. Nə qədər yuxarıda ondan böyle oturub, burada deputatlığı xeyri yoxdur. Boş yerə vəd verib, nəyəsə aldatmaq mümkündür. Evlənmək istəyirlər, evləri yoxdur. İş istəyirlər, işləri yoxdur. Yəni, gənc nəsil biraz, belə, necə deyərlər, dayanıb, stopdadır. Onlara yəni qaldırmaq üçün nə lazımdır, nə eləyərdim. İkinci planda da heyvanlara. Bilirsiniz nədir, hamı vəd verir, amma əməllərində heç nə. Yəni, mən deputat olsaydım, insanlara yəni onu deyə bilərdim ki, valla, mən deyirəm, amma inanmayın.